Xəzər televiziyasının iki gözü, sağ yoxsa sol deyəm, sağ gözü Xoşqədəm Baxşəliyeva və əməkdar jurnalist adına layiq görüldü. Və Zaur Kemal, əməkdar mədəniyyət işçisi. Alqışlayaq. Çox sağ olun. Doğrudan halaldır sizə. Halaldır sizə. Elə sizə də. Çox sağ olun. Valla gecə gündüz işləyirsiniz. Birinci günü, ikinci, üç, dörd, beş, altı. Bu xanımı səsi haralar deyir, amma bu necə çatdırır? Xaricə necə gedir? Necə gedib o... Valla bravo. Bir alqışlayaq. Xoş gəldin xanımı. Çox sağ ol, Zaur. Həqiqətən də hər kəs layiq olduğu adları alıb, o cümlədən siz də. Mən sizi təbrik edirəm. Çox sağ olun. Uğurlar arzulayıram sizə. İndi deyir ki, belə də Allah hər kəsin boyuna bir iş biçir, hər kəsin taliyinə bir iş yazır. Mənim də işim belədir. Çətindir. Bax, buradan mən... Çıxıb, efirdən çıxıb gedəcəyim bu şəhərdəyə. Bilirsiniz ki... Yenə nəsə gəldi, xəbər gəldi. Rafaela Coşkun, buradan salamlayıram onları. Yəqin ki, baxa bilirlər, indi onlar hal-hazırda konsertləri başlayır. Mən də orada dəvətliydim. Amma bizim bir axtarışımız vardı. Bayaq dediniz. Sizə də dedim, 18 yaşlı Məryəm. Məryəmin axtarışı ilə bağlı, gələn zənglə bağlı mən heç bu şəhərdəyə də gedə bilmirəm. Birbaşa çəkilişə gedirəm. Axtarışla bağlı. İnşallah 18 yaşlı balamızı taparıq, valideynlərinə qovuşdurarıq. Siz də məni bağışlayacaqsınız. Gəl, hələ biraz oturaq, 2-3 dəqiqəlik. Oy, deyirsən, oturum hələ. Hə, 2-3 dəqiqəlik oturaq, əyləşək. Hədiyələrimiz var sizə. Oy, hədiyə nədir, oy. Əyləşin, xoş gələm xanım. Biraz o tərəfdə zəhmət olmasa. Mən dedim ki, bizim bu uğurumuza kim sevindi, Allah onun ürəyinə görə versin. Amin. Yəni, ürəyi bizə görə sevinmədisə də, inşallah başqa bir hadisə olsun, ürəyi ona görə sevinsin. Gör, nə gözəl arzu edirəm. Çox gözəl arzudur. Qarğış etmirəm. Hər zaman, hədə, qarğış eləmək lazım deyil ki, mən həmişə deyirəm ki, pislik eləyən insanlara Allahım o qədər yaxşı nələrsə mükafat ver ki ona, o heç pislik etməyi düşünməsin. Ancaq yaxşı şeylərin düşünsün, çünki başına yaxşı işlər gəlsin. Mən çox təşəkkür edirəm ki, siz də bu duanı edirsiniz. Çünki mən hər dəfə o duanı edirəm. Mən istəyənlərə də istəməyənlərə də. İstəyənlər də sağ olsun, istəməyənlər də. Əsas odur ki, Allah istəsin. Və çox təşəkkür edirəm yaxşı insanlara. Çünki yaxşı insanlar, yaxşı insanlara dəyər verir, qiymətləndirir, ortaya çıxarır. Nə qədər daşlar, nə qədər nələrsə atılsa da ayaqların altına. Yaxşı insanlar var ki, o daşları ayaqları ilə atır kənara, sən öz yolunla yürüyürsən. Təbii ki, Allah da... Allah yuxarıda olmaqla. Bəli. Sevindiniz. Təbii. Reklam arası sevindiniz, amma efirə deyildiniz deyə sizə. Yox, mən efirdən artıq, deməli, bir dəqiqə qalmışdı. Mənə rejissor deyir ki, dedik bizim redaktorımız rejissor ki, təbrik edir, yəməkdar jurnalist oldum. Nə? Hətta o var. Efirə gedib o. Bəli, mən sonra tez, yəni nəsə xəbər aldım, dəyişdim təbii ki, onu dəyişdim. Efirdən çıxan kimi, kimə zəng çaldınız? Heç kimə. Heç kimsəyə zəng çalmadım, çünki... Qoy, hamı mənə zəng çalsın. Yox, yox, zəngləri də götürə bilmirdim. Bir nəfərin zəngindən başqa, heç kəsin zənginə cavab vermədim. Kim idi o, bir zəng? Onu soruşmayın. Onu deməyəcəm. Deməli, amma... Çünki həmən an gərgin idi bizim. Bilirsiniz ki, axtarışlar var, gələn zəngləri var. Ona görə fikirləşdim ki, efir bitsin sonra. Hətta mən xahiş eləmişdim ki, gördüm bizim ekspertlərimiz, qonaqlarımız qalxıb təbrik eləmək istəyir. Tamaşaçılar da gördü ki, mən deyim ki, xahiş edirəm. Yəni, efir, yəni təbrik elədiniz bir dəfə, yarım saatı həsr etməyin. Amma təbii ki, həyəcanlıydım. Yəni, insan, düz deyək, biz nə qədər sən də, siz də, mən də desək ki, siz də, mən də desək ki, bizə... Yox, biz işləyirik, çalışırıq, bizə lazım deyil bunlar. Amma gəlin etiraf edək ki, hər bir iş görən insan, hər bir çalışan insan ona diqqət olanda daha da çox çalışır, məsuliyyətin artır. Sən deyirsən, daha da çox işləyim. Bu baxımdan mən sizə yalan deyə bilmərəm ki, sevinmədim. Mən iki dəfə sevinmişəm, dünən də daxil etsək. Şahuz olanda, mən oğlum olanda biri sevinmişdim. Yox, o başqa bir sevinçdir, o başqa bir sevinçdir. İmumiyyətlə, mən çox mükafatlar almışam. Tərəqqi alanda. Bir 2005-ci ildə Cənab Prezident tərəqqi medalı verəndə, həmən tədbirdə Cənab Prezident özü də iştirak edirdi. Dayanmışdı hər kəs. Mən, inanın mənə, tam səmimi etiraf edirəm ki, mənim adımın orada olmasını mən bilmirdim.
Cənab Prezident dayanmışlı bütün jurnalistler karşısındaydı. Siyahı oxunur, orada ad oxunur. Birden mən öz adımı inanmadım, başımı kaldırdım. Özümden asılı olmayarak baktım Cənab Prezidentin izine. Baktım, herkes bakır böyle. Özümü itirdim, gözlerimden yaş geldi sevincimden. Ki, yani bilmir, gözlemirdim. Bir de dünen tabii ki əməkdar jurnalist adı almam. Bu benim için buna çok büyüktür. Buna göre dövlət başımıza, mən Cənab Prezidentə teşekkür ederim. Çünkü o adı bize o verip de Allah bu devleti korusun, Allah Cənab Prezidentimizin canını sağ eləsin ki o bize işleme için ruh verir. Bu cür verdiği kıymetle benim üzerimde büyük bir məsuliyyətdir. Elbette bu titulu, bu adı daşımaq çok da asan değil. Bu ada büyük məsuliyyət. Bu ada layık olmak için çalışacağız. Ona göre ben Cənab Prezidente çok teşekkür ederim. Sevincimi var olsun, çok sağ olsun. İzah edebilmirəm. Bütün televiziya işçilerine fəxri adla mükafatlandırdı. Doğuş zəng çaldı sizə, yoxsa siz Doğuşa zəng çaldınız? Bunu deyin də. Deməli saat mən verilişdən sonra həmişə biz danışırıq. Aha. Çünkü veriliş 3 saat boyunca içində danışmırıq. Verilişdən sonra mənə dedi ki, mən izləyirəm mən də Instagramda. Deyir, baxıram, herkes yazır, təbrik edirəm. Nə baş verib orada? Mən deyəndə, mən sən mənə niyə demədin? Deyirəm, onsuz da mən efirdən çıxanda sənə zəng edəcəyim. Çok teşekkür etti tabii ki. Başka o da xanım, çok sevindi. İşiniz çok gergindi. Evin ne vaxt gelirsiniz? Eve ben yəqin ki... Hatta demişsiniz ki, rəhbərliyə ki, burada bir otel olaydı, gələydim, qalaydım. Ayrıblar mənə otağı. Haa? Bəli, bəli. Burada mənim qalırsınız. Otağım var. Elə olur ki, hərdən qalıram. Nə danışır? Uşaqlar da gəlir bura. Yox, uşaqlar bircə dəfə gəldi, amma indi uşaqların o yataqları var. İndi bizə mənə rəhbərlik deyib ki, çıxardacaq onu yuxarı, o aşağı qaxtadır. Burada Xəzərdə yatıb Xəzərə duracaqsınız. Bəli, Xəzərdə indi artıq birazdan havalar tam soyuyana sonra uşaqlarla gəlir bura. Onda bu xanımı halal deməkdir artist adı, vallahi. Əməkdar jurnalist fahiş edirəm. Əməkdar jurnalist adı halaldı. Xoşqədəm xanım, dedim ki, həmişə stresli olursunuz, həmişə əsəbdə olursunuz, bir bazı əyləncənin içinə gələsiniz, bir balaca o stresdən, ümumiyyətlə, nə inirsiniz? Bax, 3 saat doğrudan da bütün gün efirdə o ağlayır, o dərdini söylüyor, o sizi qucaqlayır, o göz yaşını sizin üzərinizə tökür. Nə bilim, belə bu cürə sizə mənfi aur... Yok, deyim sizə ki, var da, yani insan o qədər əsəb keçirirsən ki, amma o insanlar əgər sənə ümit yeri kimi baxıb gəlirsən, məcbursan ki, o əsəbini bildirməyəsən. Mən bəzən bildirirəm, görürsün, çox əsəb oluram, amma nə əylənmək var, indi mən hal-hazırda gedəcəydim, oturacaydım, Rafael Coşkunun konsertində güləcəydim, amma çox təəssüf ki, bu mənə nəsib olmadı bugün. Mənim əylənməyim yalnız uşaqlarımdır. İnanırsınız, əgər bir saat vaxt tapıramsa, onu uşaqlarla keçirirəm. Elə olur ki, mən gecə yatmıram. Gecə mənim uşaqlarım saat 6-da qalxır yuxudan. 6-da mən istəyir saat 4-də gedim, istəyir 2-də gedim. Mən demişəm evdəki uşaqlar qalxan kimi məni qaldırın. Efirə uşaqlarınızı bir də çıxartacaqsınız, yoxsa çıxartmayacaqsınız? Uşaqları mən efirə çıxartmağı planlaşdırıram. Amma nə vaxt? Onu demirəm. Bəs o gün mənə dediniz ki, Zahar, nə bayda uşaqları efirə çıxart, göz deyir, belə olur, elə olur. Yox, mənim uşaqlarım balacadır, amma səninki böyükdür, çıxara bilərsən. Mənəkə dediniz çıxartmayın. Yox, mən, yox, deyirəm ki, balaca vaxt uşaqları çıxartmayın, siz yəqin onu... Ümumiyyətlə, böyüyü də çıxartmaq var. Yox, böyüyü də çıxartmaq olar, olmaz. Amma uşaqlar bu bizim nənələrimizdən, babalarımızdan. Yox, göz var təbii ki, amma az yaşlı körpə uşaqları, onlar təmizdirlər, mələk kimidirlər. Ona görə onu gətirib bu işığın altında, insanların gözünün qarşısına çıxartmaq, məncə düzgün deyil, mən bu... Keçmişdən danışıram. Aa. Amma təbii ki, hamının uşağı var. Xoşqədəm xanım, qısa-qısa danışım, çünki siz də tələsirsiniz, qonaqlarımız da gözləyirlər. Bir bacı tərcümə halı. Xoşqədəm xanım, neçə... Onu hamı bilir də, nəyə danışıram. Mən bilmirəm, valla. Neçə qardaş bacısınız? Onu mən təklif edirəm ki, neçə qardaş, neçə bacısınız? Girin, oxuyun mənim neçə qardaş, neçə bacısınız? O, ailəmlə bağlı soruşursunuz. Biz böyük ailəyik. Biz ailədə ümumiyyətlə 12 nəfər olmuş. Harada ama indi hal-hazırda Ağdərədə. Hal-hazırda indi 8 nəfər ailədə. Maşallah. Yəni 12 nəfərdən 8 nəfər qaldı. 7 bacı. Dünyasını dəyişən oldu, yoxsa Allah rəhmət eləsin. Dünyasını dəyişənlər oldu. 7 bacı, bir qardaşıq. Gəl görüm, mənlə yola gedə biləcəksinizmi? Mən sizlə niyə yola getməliyəm ki? Sizə evdə yola getsinlər də. Aa, bu da qəşəng sözdür. Sizlə evdə yola, mən sizi görmürəm heç burada. Bilirsiniz nəyə görə? İşte... Çoxu deyir ki, iki qoçun başı bir qazanda qaynamayacaq. Amma dedim, bizim Rusya profilimiz ayrıdır. Bizim profillər ayrı, bizim ayrıdır. Görüşəcək nəyimiz var heç ki? Heç nə, heç. Bilirsiniz, çox... Bir reyting üstündə dava eləyə bilərik. Xoşqədəm xanım qalxdı yuxarı, mən düşdüm. Mən qalxdım, Xoşqədəm xanım. Elə şey ola bilərmi? Reyting nədir? Baxın, mən hər zaman deyirəm. Bax, bu tamaşaçılar. Bunlar gəlib oturublar. Bu reytingdir. Bu reytingdir.
Mən gəlirəm, görürəm ki, girirəm studiyaya, baxıram orada yer yoxdur oturmağa. Mən deyirəm təşəkkür edirəm, hər dəfə də onlara təşəkkür edirəm, deyirəm çox sağ olun. Bax, bu reytingdir, gəlmişsiniz burada. Reyting bilirsiniz nədir? Reyting odur ki, sənin gördüyün yaxşı işlərin birini sənə hardasa, İranda məsələn, mən Tehrandan gəldim, Tehranda hava limanında İranlı da mənə yaxınlaşırdı, Azərbaycanlı da mənə yaxınlaşırdı. Və ya küçədə, Tehranın küçəsində bir bazara girdik, çəkilişlər edirdim. Orada mənə yaxınlaşıb biri məni qucaqladı. Mənim üçün reyting budur. Və ikinci də ki, Zaur, sən qorma, profillərimiz ayrıdır. Döyüşsək də televiziya üçün döyüşəcəyik, ailəmizin kanalı üçün döyüşəcəyik. Yaxşı işlər üçün. Sənin də, mənim də bir məqsədim var. Ailəmizin kanalı birinci olsun. Tək kanal var, Xəzər. O, Zaur gətirsin onu, xəbərləri gətirsin və ya hansısa bir program gətirsin və ya Xoşqədəm gətirsin. Fərq etməz. Önəmli olan odur ki, biz hər birimiz kollektiv və ailə olaraq ailənizin kanalı Xəzər televiziyası üçün çalışırıq. Çəkici bir yerə döyürük, çəkici. Və siz də, mən də, digərləri də. Allah bizə bu yolda can sağlığı versin, uğurlar. Biz ailənizin və ailəmizin kanalında, mənim də balacalarım gəldi, uşaq verilişlərini də onlar yəqin aparar. İnşallah. Burada yaxşıca çalışaq. Sağ olsun, rəhbərliyimizə mən dərin təşəkkürümü bildirirəm ki... Çox böyük dəstək vardı oradan da. Mən, bilirsiniz, Zaur, siz neçə müddət indi burada çalışırsınız. Mən amma yeni gəlmişəm. Mən, belə deyək, ailəmizin kanalında yeniyəm. Mənə inam, mənə qarşı böyük hörmət, diqqət, ondan sonra mənim, bilirsiniz ki, nə qədər kollektiv var. Mənim rəhbərliyi etdim, o kollektiv, hər cür şəraiti bizə yaradıqlar, komanda böyüktür. Mən onlara dərin təşəkkürümü bildirəm, rəhbərliyimizə dərin təşəkkürümü bildirəm və Allahdan bir arzum var. Əmək çəkən insanlar ki var, o cümlədən onlar. Allah əməyimizi dəyərləndirsin, onların əməyini dəyərləndirsin. Həqiqətən də bizim rəhbərliyimiz, bax görsünüz bu studiyaları, Xəzər televiziyası mən deyərdim ki, regionun ən böyük, ən gözəl televiziyasıdır. Mən özüm də bütün... Azərbaycanda belə bir pavilyonlar, belə televiziya yoxdur. Ümumiyyətlə, məkan da çox fərqlidir. İndi siz də bilirsiniz ki, hamı bilir ki, mən demək olar ki, dünyanın bir çox ölkələrini gəzmişəm, 22 ildir gəzirəm özə. Bütün televiziyalarda, böyük qəzetlərdə, New York Times-ından tutmuş, Washington Post-ından tutmuş, Türkiyənin bütün qəzetlərində olmuş bir insanam televiziyalarında. Mən hər kəsə desin, belə bir studiyalar, belə bir televiziya yoxdur. Bunu kim yaradı? Yeni düşüncə ilə. O, gedirlərə xaricdə təhsil alırlar. O, aldığı təhsili gətirib Azərbaycanda öz ölkəsi üçün, öz dövləti üçün, öz məmləkəti üçün vermək istəyən bir gəncliyin ruhu var Xəzərdə. Və onu bizim rəhbərliyimiz gətirib. Mən təşəkkür edirəm və həmişə bir söz deyirəm. Deyirəm ki, Allah nə bizim əməyimizi, nə də bu televiziyanı, belə deyək, fərqli bir televiziya, səviyyəli aparıcısı ilə, studiyası ilə, qoyduğu mövzularla, İstədiyi bir televiziyanı almaq istəyən insanın əməyini yerdə qoymasın. Yerə vurmasın. Amin. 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 Xoşqədəm xanım, çox sağ olun. Siz istəyən getmək istəmirsiniz? Gedirəm. Artıq mənə icazə ver. Əlbəttə, sənin yanında olmaq, bu studiyada olmaq çox xoşdur. Bu güllərin hansını xoşlayırsınız? Deyəm, baxım, görüm. Bu arada mənə o qədər gül gəlibdir, o qədər təşəkkür edirəm. Edilmək istəyəm bu güllərdən birini. Deyəm, görüm, hansı? Səncə mənə yaraşan hansıdır? Mən ən Bu da qəşəkdir. Bu. O sol, o. Yaxşı, hansınız? Mən bunu verim, yoxsa onu? Yaxşı, onu verim. Bu qəşəkdir. Mən heç nə yazılmıb üstə. Bunu götürə biləcəksiniz mən. Təbrik edirəm. Çox təşəkkür edirəm, Zaur. Mən də sizi təbrik edirəm. Allah ürəyinizə görə versin. Sizin tim sağlığınızdır. Siz gözəl ailədə, yəni ailə başçısınız, doğuşdur. Siz də ailədə gözəl xanımsınız. Mən deyəm, mən xoşum, kömək eləyin də, nə olur. Rizvan, gəl. Çıxarsınlar, yaparsınlar. Hə, kömək eləyin, bir dənə zəhmət olmasa. Gəlin, köməkçiləri. Redaktorumu öldürübə qulağıma. Deyir ki, doğuşa nədir evdə? Doğuş ona nə deyə müraciət edir? Çiçəyim deyir, gözəlim deyir. Bir dəqiqə, deyən, Zaur. Dayan. Bu dəqiqə mən bu məsələləri müzakirə etmək üçün burada deyiləm. Bu artıq şəxsi, ailə məsələləri. Bax, mən sənin üçün bura gələn, birdən sən sataşırsan, onda əsəbləşirəm evdə. İnsanlarla elə olma. Çox təşəkkür edirəm. Hamınızı salamlayıram bir daha. Allah sizdən razı olsun. Sizin sevginiz hər zaman, alqışlarınız bizimlə olsun. Bir şey soruşum. Kənan məsələsində o uşaq
O ananındır yoxsa yox? Onu mənə deyib və salam çıx git. Axı mənim bir pis xüsusiyyətim var. Az sonra olmaz demirəm mən. Görürəm mi onundur yoxsa yox? Araşdırmalar gedir. Hələ heç nə deyə bilmirəm. Çünki genetik testlə bağlı müraciət etmişik. Türkiyə tərəfindən də müraciət olunub. Biz tərəfindən də müraciət olunub. O iki gedəcəkdir, deyəcəyik. Və təşəkkür edirəm hər kəsə. Çox sağ olun. Mən getdim. Öpürəm, çox sağ olun. Çox sağ ol əzim. Bir daha. Təbrik edirəm. Sağ ol. Əməkdar jurnalist. Xoş qədəm xanım və çox sağ olsun. İstədim ki, onunla biraz səmimi söhbət edək. Səmimi alındı da söhbətimiz. Mənə də zaur deyərlər. Yalandan deyirəm, redaktor deyir də özüm soruşuram, heç çox şeyi. Dəvət edək, gözəl qonaqlarımız var bugün. Ad alan o kəsləri də dəvət etmişik. Xəzər televiziyasının əməkdaşlarıdır, dostlarımızdır. Onlar da xoş gəliblər, amma biraz sonra. İndi gəlir Azərbaycan Respublikasının xalq artisti Mələk xanım Əyibova, gözəl sənətkarımız gəlir. Mələk xanım Əyibova. Mələk xanım Əyibova. Gəlin, çıxın da. Gözəl xanıma gözəl çiçəklər Edelweiss-də. Xoş gəlmişsiniz. Təbrik eləyirəm sizi. Ad gününüz oldu 2 gün öncə. İmkan verməz sən təbrik eləyim. Mən qoy birinci sizi təbrik eləyim. Əşi, qoy mən sən təbrik eləyim. Buyurun, çox sağ olun. Axşamınız xeyir olsun bizim dəyərli tamaşaçılarımız, bizim sənətə, sənətçiyə qiymət verən tamaşaçılarımız. Bugün doğrudan gözəl bir gündür. Gözəl bir gündə Zaur yenə bizi yığıb bura, bu tamaşaçıları və bizləri. Doğrudan gözəl gündür Zaur. Sizin kimi çox dəyərli, deyərdim, xalqını sevən, sənətkarlara qiymət verən, dəyər verən bir aparıcı illərdir. İllərdir, yəni bunu qazanmışsan. Çox sağ olun. Tamaşaçılar tərəfindən artıq özvə böyük-böyük bir auditoriya qazanmışsan. Yəni xalq səni sevir. Bunu biz desək də, deməsək də, yəni deməyənlər olur. Belədir. Hansı səbəblərdənsə deməyə bilər. Elə belədir. Təbrik edirəm. Sağ olun. Doğrudan, yəni bizim xalqımız əsil sənətkara dəyər verən xalqdır. Və mən həmişə deyirəm ki, xalq sevir. Dəyərləndirir və sonra onu dövlət təsdiqləyir. Və bu, bugün təsdiqlənib. Ona görə bizim ölkə başçımıza biz təşəkkürümüzü bildiririk. Sağ olsun bizim ölkə başçımız ki, həmişə doğrudan gözəl sənətkarlarımızı, sənətçilərimizi, jurnalistlərimizi, yəni ən dəyərli bu xalq üçün ən dəyərli iş görən insanların hamısını qiymətləndirir. Gözəl alqışlar gəlsin bizim dövlətimiz üçün, xalqımız üçün və onlara xidmət edən insanlar üçün. Çox sağ olun, Mələk xanım, xanım əyləşim. Dəvət edək, daha gözəl qonaqlarımız var. Gözəl xanım, avazı gözəl və dostumuz bugün gəlib bizi təbrik etmək üçün. Xalq artisti Gülyanaq Məmmədova. Xoş gəlmişsiniz. Xoş gördük, axşamınız. Dedi, Zaur, gələcəmi, hökmən. Sən mən o vaxtla xalq arasında elə təbrik etdin, elə təbrik etdin. Doğrudan da belədir. Mən bu günlərə doğrudan, dünən də o qədər sevinmişəm ki, elə o saatda götürdüm, zəng elədim. Axırı özünə düşən Mivnazanı yığmışam ki, mən heç mən calaşdır. Çünki o qədər ürəklə biz xalq artist alanda ilk olaraq sizin təbrikinizi eşitdik. Və mən buna çox sevindim və sizin də bugün sevincinizə şərikəm. Ürəkdən təbrik eləyirəm. Uğurlarınız həmişə bol olsun. İllərdir həm radiodan, həm ekranlarımızdan danılmaz əməyi zəhmətiniz bugün öz qiymətini, dəyərini tapdı. Təbii ki, hamımızın çox sevdiyimiz dövlət başçımızın sərəncamı ilə ona da can sağlığı arzulayırıq. Bütün ölkəmizə, bütün sahələrə böyük diqqəti, qayğısı həmişə göz önündədir. Minnətdarıq. Elə biz də sizlə, hamımız minnətdarıq. Əyləşin, Gülyana xanım. Mənim gözəl bacımı, gözəl sənətkarımızı, Mələk xanım, rəhdən salamlayıram, dəyəri musiqiçilərim, hər birinizi, əzizlərimiz.
Bugün yine de 5'le 5 sazsız sözsüz olmayacak. Ama saz, saz olacak ama oxumağı yoxdur. Ama güzel sənətkardır. Əməkdar mədəniyyət işçisi Aşıq Nemət Qasımlı gəlir. Filologiya üzrə fəlsəfə doktoru. Hoş gelmişsiniz. Çok sağ olun. Keyfiniz necədir? Keyfim əladır. Yunus Əmrə dilindən deyəcəm. Aha. Zaur Kamal dövr elədi bu məclisi dolandı sinələrdə tel tel ötən saza mübarək dedi. Biz də mübarək deyək. Deyin mübarək də. Niyə durmusun? Könüllərin bağçasında yarpaq-yarpaq açılan sazı sinəndə olmalıdır. Aha. Havaları dəyişdirən yaza mübarək dedi. Siz də mübarək deyin. Mübarək deyəndə nə demirsiniz? Xalq özünün sahibidir, nə nökərdir, nə ağa. Zaur müəllim. Belə gündə yeryüzünə göydən gərək nur yağa. Aha. Köhlən atlar kişnəyəndə qəlbim döndü bir dağa. Bu meydandan göyə qalxan toza mübarək deyir. Çoxu, siz də mübarək deyir. Mübarək desin. Çoxu deyir dolu yağsın. Bəs mən istəməyənlər. Deyir dolu yağı idi. Ay düşöydü. Tək sizə belə fəxradlar verirsin. Dolu yağsın. Təbrik eləyirəm. Çox sağ olun. Sizlə bərabər kimlərə ki fəxri ad verilib. Hər birini təbrik eləyirəm. Bunun sevinci xüsusidir. Əl çatmaz bir sevincdir. Və dövlətimizə də, rəhbərliyinə də, dövlətçiliyimizə də, dövlətçiliyin keşində duran hər bir vətəndaşımıza da mən çox sağ olun deyirəm ki, belə gözəl Azərbaycanımız var, belə gözəl ruhumuz var, belə gözəl musiqimiz var və dünya xalqları içərisində Azərbaycanın milli mənəvi dəyərləri, musiqisi əvəz olunmazdır. Çox sağ olun, Əməl. Deyirəm, dedik ki, Xəzər televiziyasının sağ gözü, sol gözü. Amma əsas nədir? Ürəkdir. O elə ürəkdir. Döynən ürəyi, Rahib Azəri gəlir, əməkdar mədəniyyət işçisi. Ora sizi dəvət etdim ki, mikrofonu oradadır. O birisi mikrofonu götürür, Rahib müəllim. O birisi, o birisi. Aha. Yox. Bunu. Xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Axşamınız xeyir olsun, Zaur. İlk olaraq sizi də təbrik edirəm. Qəşək təqdimat etdim, çünki siz yaşlı, məndən də çoxsuz, sizin zəhmətiniz də daha çoxdur, Rahim müəllim. Neçə illər, neçə ildir artıq? 22 olacaq. 22 il. 2 il məndən böyüksüz, amma yaşda da. Amma sizdən öyrəşmişik, sizdən öyrəmişik. Çox təşəkkür edirəm. Birinci növbədə dövlət başçımıza minnətdarlığımı bildirmək istəyirəm. Bu fəxri adla bağlı. Mən çox işlərdə işləmişəm, elə hal-hazırda da bir neçə təşkilatda işləyirəm. Amma məhz Xəzər Radiosundan biz təqdim olunmuşuq və bu fəxri ada oradan layiq görülmüşük. Fürsətdən istifadə edib bizim Xəzər Televiziyasının, Xəzər Media Mərkəzinin rəhbərliyinə öz dərin minnətdarlığımı bildirmək istəyirəm. Və Zaur, icazənizlə daha bir mükafatla bağlı bugün səhər aldığım bir mükafatı bölüşmək istəyirəm. Bəli. Bilirsiniz ki, biz iyun ayının əvvəllərində Naxçıvanda olmuşduq və böyük veriliş, silsilə verilişlər hazırlamışdıq. Naxçıvanla bağlı 5 hissədən ibarət veriliş və bugün səhər mənə zəng olundu. Yox, hələ yox. Və Naxçıvanın daimi nümayəndəliyinə Bəxtiyar müəllim zəng vurmuşdu mənə. Dəvət elədi. Silsilə verilişlərə görə Vasif müəllim Talıbovun Naxçıvan Ali Məclisinin sədri də Vasif Talıbovun şəxsi hədiyyəsini təqdim elədilər və bax belə bir nə iki qat bu barədə tarix susur. Təşəkkürümüzü bildiririk Vasif müəllimə. Çox sağ olun. Təbii ki, bizim əməkdaşımız Rahib müəllimə verdiyi dəyərə qiymətə görə və mən də yenə də dünən xoş sözlərimi söylədim. Dövlət başçımıza, İlham Əliyev cənablarına təşəkkür etdim. Bugün də təbii ki, etmək istəyirəm. Çünki hamının sevincinin həddi-hüdudu yoxdur. Diktorlara zəng etdim, dünən danışdım. Hamı sevinir, dostlarımı görürəm, yenə də sevinirlər. Valla bu sevinci bizə bəxş etdiyinə görə sonsuz təşəkkürümü bildirirəm. Daha bir dostumuz, əməkdaşımız gəlir. Bilirsiniz ki, Xəzər televiziyasında xəbərlər proqramı reytinglərdə birincidir. Bütün proqramlar, bütün televiziyalar içərisində Xəzər xəbər birinci yerdədir. Və onda göz getdi, gözlər getdi, ürək getdi,
Bunu necə? Düşünən beyni, sütunu gəlir. Alqışlarınızla Namiq, yox, Vamiq Nəsirov tərəqqi medalına layiq görülür. Vamiq, səni də təbrik edirəm, qardaş. Keç əyləş Rahim əlimin yanında. Kefin necədir? Necə olmalıdı sizə? Əla. Sevinirsiniz. Təbii. Sizə kim xəbər etdi? Mənə Akşin Kamal xəbər etdi bizim xəbərlərdə. Qoy elə soruşacağım. O dedi ki, Zaur xəbərim var, belə dedi, mən yalan danışma. Nə elə bir şey? Deyir, valla hə. Mənə Akşin Kamal dedi. Sizə kim dedi? Siz özünüz açdınız, oxudunuz. Səmimi etiraf edirəm. Mən ilk özümü təbrik elədim. Çünki bizim işimizdir bu xəbəri daimi təqdim yerləmək. İxtisas etibarilə də mən ictimai siyasi xəbərlərə baxdığıma görə mütəmadə xəbərlər yerlənir. Elə ilk görənlərdən... Siz xəbərlərə redaktorsunuz. Bəli. İctimai... İctimai siyasi xəbərlərdir. Siyasi. Yəni, baxdınız, gördünüz ki, öz adınız da orada var, ha? Bəli, sərəncamlar bir-bir çıxırdı. Onsuz da cənab prezident hər il istər televiziya günündə, istər mətbuat günü ərəfəsində bu cür... Özəl günlərdə təqdimatlar olur, sərəncamlar olur, təltiflər olur. Və gözlənilirdi, biz işimizin gərəyi bu xəbərləri çatdırmalıyıq, yenilənir. Və təbii ki, siyahlar çıxdı, siyahda göz gəzirəndə öz adını gördüm. Vamiq, atanın sağdı. Atanın sağdı. Bəli, bəli. Atanız nə dedi? Dedi, halal olsun sənə. Təbrik elədir. Yəqin ki, ən böyük qürur deyənlər elə onlardır. Təbii ki. Rabə, sizə kim xəbər etdi? Özünüz siz də arda oxudunuz? Yox, mənə bir kollegam, başqa radiodan çalışan kollegam zəng elədi. Təbrik edirəm, soruşdum, nəyə bağlı? Deyir, xəbərin yoxdur, yox. Hansı radiodan? Adı nədir? Lider radiosundan. Adı nədir? Denis Mayorov. O dedi ki, o mənə zəng elədi, dedi, təbrik edirəm, özü çox gözəl Azərbaycanca danışır. Dedim, nəyə bağlı? Deyir ki, bəs xəbərin yoxdur, yox. Bəs sənə fəxrat verir. Nə fəxrat? Dedi ki, filan ad. Ola bilməz, bəs harada oxumusam, dedi ki, bu dəqiqə özüm oxumuşam, informasiya agentliyinin adını dedi, APA-da yazılmışdı. Sonra mən sizə zəng elədim. Mən artıq gec idi, çünki zəng etmişdi Akşin. Amma xoş oldu bizim üçün də oradan da bu gözəl gündə. Bugün bu gözəl xanımın ad gününü qeyd edirik. Bir təbrik edək, Mələk xanım Əyibovanın. Oxusun, özünün öz nəğməsi bayram hədiyəsi olsun. Gəlin, belə eləyək. Ceyranımı oxuyursunuz, yoxsa? Yox. Hansı? Görüm, nə verirlər? Ama canlı istəyirdim. Yox, canlı bir az o. Bir ceyranı oxuyun da, nə olar? Ceyranımı. Hə? Sizə bir dənə canlı oxuyun. Yaxşı, canlı oxusun. Canlı qəşəkdir. Efir canlıdırsa da, niyə doxmasın? Bilirsən. Buyurun. Təbriki canlı deməsən. Yaxşı, buyurun. Ürəkdən tikan çıxmaz. Buyurun, Mələk xanım, əyləş. Keçin o tərəfə. Necə görmə cınunu,
Azərbaycan Respublikası xalq artisti. Musiqiçilərə də çox sağ olun deyirəm və bir daha öz nəğməmlə də sizi təbrik edirəm. Özüm daha neçə gündür təbrik edirəm maşallah. Tüm xalqımız sağ olsun. Hamınızın qarşısında baş əyirəm. Əyləşin Mələk xanım. Elə biz də təbrik edirik. Can sağ olun. Hal-hazırda
Röya Azərbaycan Respublikasının əməkdar artisti bizə baxır. Bizə hədiyəsi var. Bir hədiyə mənə göndərib, bir hədiyəni də Rahib bəy sizə göndərib bu gül çiçəyi. Gedəndə xanımınıza təqdim edərsiniz. Röya adından. Röya çox sağ ol. Röya da həmin anları bizimlə bölüşdü. Dedi Zara, yəni o dediyim deyəmərəm. Amma yaxşı sözlər söyləmişdi. Xəzər televiziyasının rəhbəri adından 3 dənə gül. Biri mənim, xoş qədəm ki xanım ki getdi. Vamik biri sənindir. Gedəndə ananızı apararsınız. Evlisiniz də qardaşsınız? Ya da xanımınıza. Amma əvvəlcə anaya. Ana əsasdır. Çünki yox, ana, çünki ana, valla bizim nazımızı çəkən, bizi böyüdən, boya başa çatdıran o anadır. Yoldaş incimə mənim. Qurban olaram o analara. Biri də Rahib bəy sizin. Zahar bəy, biz də təbrik edirik Rahib mənim, Vamik mənim, sizi, bütün bu fəxri ada layiq görülən gözəl insanların, bizim illərdir ekranlarımızdan səsini, sehrinə hələ də unutmadığımız diktorlarımız adalıblar. Çox da, hə, hamısını təbrik edirik. Digər televiziyamızın əməkdaşları da var adalan. Bizim hədiyəmiz nə oldu? Hamısını. Samir bizə hədiyə gətirməlisən, nə oldu qardaş? Gözləyir, yesə əlmən. Gələcək də, ağa bala sözü. Yox, biz istəyirik. Mənə zəng salıb ki, mənə xanım xanıma da sənə də gözləyir, sus, bir hədiyə gətirəcəm, göndərəcəm. Gözləyir də, belli şimdə başlayıb. Sabir, gözləyirik, saat 9-a qədər buradayıq. İndi görək, açacaq efirdə də, görək nədir, görək adıva layiq bir nəsə hədiyə olsun. Yoldan qaydar. Sizin ad gününüzdür, bizim də ad almağın münasibəti ilə Samir qardaşımız hədiyə verəcək. Siz hər il bugünkü günü də, yəni dünən sizə ad verilən günü də özünüz üçün ikinci ad günü kimi qeyd eləməlisiniz. Aa, onu bilmirdim. Bəs bu illər zəhmət çəkirsən, əziyyət çəkirsən ki, həmin o istədiyin, o arzulara çatasan, bu böyük bir arzudur. Valla, xalq sizi istəyir, sevir. Bunun təsdiqi tapılmayan da zor. O, çox bilirsiniz, çox pis olur. Bizim çox sənətkarlarımız olub ki, xalq tərəfindən həmişə sevilib. Rəhmətiniz, daha niyə ayaq suqası oturun da? Mən xalqımızdan, dövlətimizdən danışdığıma ayağa qalxdım ki, yəni o qədər olur ki, sənətkarlarımız, xalq onları sevir, indi də yaşadır, amma dövlət tərəfindən təsdiqini tapmır. O olur yarımçıq. Amma bu bütövlənəndə... Amma geç, tez, hər şey yerinə alınır. Bəli, olur almaya da bilir. Ona görə deyirəm ki, yəni o sizə verilən... O fəxri ad, həmin gününüz sizin ikinci ad gününüz olmaq. Əyləşin, əsəbləşməyin. Dövlət başçımız həmişə, dövlətimiz həmişə qüdrəti olsun, gözəl olsun və dövlət başçımız həmişə hamıya öz yerindəcə qiymətini verəcəkdir. Reklamlara keçir edək, reklamlardan sonra Gülənə xanının gözəl canlı ifa, bütün ifalar canlı olacaq, daha nələr olacaq, qısaradan sonra.
Dünyada gözəllik bolluq olarmı ürəyin cohər zəhmət olmasa Vətənim bu qədər sevərmi insan Vətənim bu qədər sevərmi insan Hər anı il olan qurbət olmasa Aman Nəğməmiz obalar eller aşarmı Sözümüz dillərdə dilə düşərmi Könül rubabımı Könül rubabımı aşıq daşarmı Sənətə şairə Sənətə sənətkara hörmət qiymət olmasa bəmə Ürək sevincilə şadlanar gülər Qəmi gizli saxlar sevinci bölər Ürək sevincilə şadlanar gülər Qəmi gizli saxlar sevinci bölər Müsalın dadını o çətin bilər Belə ayrılıq olmasa Həsrət olmasa Ay canım ey Arazam kürə bəndən Bülbüləm gülə bəndən Arazam kürə
başına dolanım tez ben. Qadanın ananım gel gel, başına dolanım tez ben. Aferin. Gelenler bura Rahim Bellim bilmirəm saray təsəvvür eləyir. Necə burada el oxuyurlar gəl görəsən. Tamaşaçıları görür, alqışları eşidir, coşurlar. Bravo. Hər şey super. Və çox hörmətli televiziya tamaşaçılarım. Gözəl sənətkarımız Mələk xanım Əyibova. Gözəl xanım Gülənax Məmmədovadan biraz sonra duet istəyəcəm ikiniz bir yerdə. Bu da maraqlı olacaq. Olmayan bir şey edəcəyəm. Amma bir dilqəmi havası istəyəcəyəm aşığımızdan, Nemətdən biraz sonra. Və bugün Elnur qardaşımızla, onun qardaşı Turqaydın ad günüdür. Təbrik edirəm Elnur. Bugün sənin üçün, sənin qardaşın üçün gözəl bir gündür. Ailəlik isə oturub bizə baxırsınız. Elnuru tanıyırsınız da bilmirəm. Parniz Bakuda məni parodi etmişdi. Ha, o qardaşdır, başa bəladır. Elnur, salamlar çatdırıram. Akşin da tanıysan bizim topşu. Turqayı da təbrik edirik. Ad günü münasibəti ilə inşallah neçə-neçə gözəl günləri biz efir vasitəsilə sizi təbrik edək. Və bugün kimindir qardaş? Sənin təbriklərin qutarmadı da. Kimindir? Deyə görüm, qalx ayaq üstə. Bugün də oturmuşsan. Oğlu Şəhriyarın 5 yaş tamam olur. Onu təbrik edirəm. İnciyər də sonra mənə dedi... Mən də sənə deyirəm, sən də vaxt edə bilirsən. Sağ ol, Akşin, deyirsən mənə edirik. Bugün kimin üçün özəl gündə mübarək olsun. Və sizə də mənə də hədiyə göndəriblər. Bayaq dediyimiz Samir qardaşımız. Görək nədir? Gəlsin hədiyə.
Gözəl çiçəklər. Sağ olsun Samir qardaşımız. Samir çox sağ ol. Aa Samir bunu bu niyə belə battı battı? El eləyib ki aça bilməyəsən. Yox güllü müllü. Hə güllü dedi. Zaur bəzi bizdə Həci Nuran xoşdur belə şeyləri. Görmüsünüz də. Həci də buradan salamlar çatdırır. Həci buralara qoyur güllü çiçəkləri belə-belə. Amma gözəldir də, niyə də olmasın? Gəl. Çox sağ olsun Samir dostumuz. Çox sağ ol. Samir açacağam görüm hədiyyən nədir? Biz də təbrik edirik Zarlı. Gözəl Mələk xanım xanımı. Biz o qədər onu səhnədə görüb sevə-sevə bu xanımı, bu gözəl ananı, bu gözəl insanı, bu sənətə həvəslənmişik ki, İrs ansamblında incə belli bir cığı oxumağı da mənim hətta uşaqlıqdan yadımda. Bir ildən sonra 5-də 5 olacaq. Aha. 5-də 5. Yaxşı. 5-də 5. Eləmi? Olsun, necə? Nə olacaq? 5-də 5 olacaq. Bir ildən sonra yenə deyirəm. Verişimiz olacaq. Rahim bəy, çox üzr istəyirəm. Neçə ildir radiodasınız? 22 il olacaq. Yanvarın 9-unda 22 il olacaq. Aha, televiziyanın radio qoşu oldu sizdə. Yox, yox. Televiziya mən çox sonra gəldim. Radio belədir. Yəni Cənubi Qafqaz və Orta Asiyada heç kəs bu qədər fasiləsiz olaraq işləməyib. 22 il olacaq, amma televiziya da təxminən 2000-ci illərdən başladı. Televiziya doğmadı sənin üçün, yoxsa? Yox, yox, radio. Radio, radio əlbəttə. Radio, radio bir məktəb də deyirlər. Bu doğrudan belədir? Təbii, əlbəttə. Siz özünüz də keçmişsiniz radio məktəbini. Televiziya aparıcısı olmaq çətin məsələdir, düzdür. Amma televiziyada görkəm var. Alladır görkəm. Alladır. Amma radio tamamilə başqa bir şeydir. Və yaxşı radio aparıcısının yaxşı televiziya aparıcı olmaq şansı çox böyüdür. Rafiq, maraqlı olar. Gəl bir yerdə radio veriliş aparaq. Güya pultdayıq. Olar, edə bilərik. Niyə olmur, olar. Biraz nostalji hissləri. Biraz sonra. Bəlkə bunu efirdə eləyək birbaşa. Efirdə edin də birbaşa. Yox, mən deyirəm, yəni radionun özündə. Aa, o da olar. Niyə də yox? Sağ eləyək. Gəl, hələ qürəyə para bilirik. Qüya saat 8, səhər o başdan. Yuxumu tökülür, belə gəlib. Bir dənə musiqi verin. Kim verə, DJ-li kim edə bilər yuxardan? Hazır eləyə bilərsiniz? Hazır eləyim görün musiqi. Mən girəndə siz azalınacaqsınız. Verin musiqi. Nə oldu? DJ-imizə bax da. Səs verə bilirsiniz, yoxsa yox? Bir xarici nəsə, yox, buradan alınmayacaq. Yuxarıdan verməlisiniz. Başı sabahın xeyir versin. Başı sabahın xeyir. Zahar, amma nəzərə al ki, mən artıq çoxdandır pop musiqinin sədaları altında heç bir veriliş aparmıram. Ona görə mən də istəyirəm ki, biraz fərqli olsun. Uşaqlar, biz efirə girəndə siz musiqinin səsinə daldıracaqsınız. Mənlə başlayırıq. Hələ qaldırın musiqi. Sabahınız xeyir olsun, hörmətli dinləyicilərimiz. Bakı vaxtı ilə saat 8-i göstərir. Rahib Azəri və Zaur Kamal səhər yuxudan oyanıb, yüksək enerji ilə bugün efirinə hazırıq. Hazırıq və böyük məmnuniyyətlə sizi salamlayırıq. Amma nəzərə almağınızı istəyirik ki, bayırda yağış yağır və evdən bayıra çıxarkən hökmən çətirlərinizi götürməyi unutmayın. Amma Rahib bəy, çoxları xoşlayır yağışın altında çətirsiz, romantika, eşq, bir balaca indiski filmlər yada düşür. Niyə? Avropa filmləri də var və bu filmlərdən, hətta bizim filmlərimiz də var ki, islana-islana yağışın altında gəzmək bu təkcə Hind filmlərinə aid olan xüsusiyyət deyil. Və bizə zəng çalırsınız, özünüz bilirsiniz hansı nömrəyə, efirdən demirəm. Bizim efirdən nömrəmiz hansı 404-31-19, yoxsa səhv deyəriyə başqa adamın evinə düşər. Nəsə, bizə qulaq asırsınız, 31-15-ə zəng çalın, xoş sözlərinizi və bizi Rahib bəyi ad almağın münasibətlə təbrik edə bilərsiniz canlı efirdən. Bütün bunların hamısı elə 100.5 FM-də xalqa yaxın olan radioya qulaq asırsınız və xalq mahnılarını səsləndirəcəyik bir az sonra. Və Qızıl Payızın radiosu Xəzər FM-də də biz gözəl mahnıları səsləndirməkdə gün ərzində davam edirik. Beləliklə, hal-hazırda gözəl bir şux ifa var, hazırdır. Hə, Yaqub dayımın qızı Röyü oxuyacaq və giriş edək Röyanın ifası ilə bugünkü verilişimizə qoy Röyanın bu mahnısı rəng qatsın. Mən Röyanın ifasında çox mahnıları sevirəm, amma küləklər mahnısı üçün ürəyim gedir. Qəşək da! Rahib, çox sağ ol! Təşəkkür edirəm. Xəzər televiziyasında efirə gedən xəbərlər, o proqram ilk dəfə, belə deyək, xəbərlər arasında çox fərqli oldu. Nəsə yenilik oldu. İndi mən Vamikdan onu soruşacağım. Və reytinglərdə birinci olduq. Xəbər, Xəzər xəbər. Necə oldu, Vamik birinci oldunuz və yenə də birincisiz? Zahar, ilk növbədə
Təbii ki, hər işin başında fədakarlıq və peşəkarlıq dayanır. İlk bizim görəcəyimiz iş işinə can yandıran insanlardan ibarət və eyni zamanda onların da peşəkar olmasını seçdik. Ən son bazara, belə deyək də, xəbər bazarına, məkanına daxil olan televiziyalardan biriydik, amma qısa müddətdə birinci olduq, fərqli şeylər təqdim edərək. Bizim məqsədimiz sadəcə gündəmi təqib eləmək olmayıb heç vaxt. Biz həmişə ona iddia olmuşuq ki, biz sadəcə gündəmi təqib eləməyəcək, həm də gündəmi müəyyənləşdirəcək. Bəli, qısa-qısa danışırız, vaxtımız olardı. Xəzər xəbərə aparıcıya görə baxırlar, yoxsa süjetlərimizə görə, fərqliyinizə görə, fərqli süjet hazırladığınıza görə? Xəzər xəbərə baxırlar aparıcısına görə, süjetinə görə, montajına görə. Hər şeyinə görə, bu bir komanda işidir. Buradan da İnqilab müəllimə təşəkkürümüzü bildiririk. Sizin rəhbərinizdir. Xəbər mərkəzi müdürüdür. Və bir az sonra yenə danışacağım xəbərlərdən. İstəyirəm bir dilqəmə havası ilə bir proqramımızı daha da rəngarəng edək. Aşıq Nemət gözəl ifa təqdim edəcək. Redaktorumuz söylədir ki, vaxt azalır. Buyurun. Thank you.
düşündə güllər açdı könlümüz gözəl dünya gözəllərin var olsun vurğulu da yorğulu da biz olduq gözəl dünya gözəllərin Neçə dəfə pəncərədən daş gəlir Neçə dəfə xumar gözdən yaş gəlir Sevən kəslər Allaha da xoş gəlir Gözəl dünya Gözəllərin var olsun Var olsun Əlində sazın qurban Eylə mən azın qurban Əlində sazın Tapılmır tabibim, sağalmır yaram,
saxla sözüm var. Anazlanıb gələn yar. Aya saxla sözüm var. Vaxtımız azalır. Baş sponsorumuz Metak şirkətidir. Bəyan edim ki, Metak şirkəti 20 ildir ki, fəaliyyət göstərir. Keyfiyyəti ilə xalqımızın rəğbətini qazanan Metak plastik borularının alman standartları əsasında istehsal olunur. Şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiya, Qazaxıstan kimi bir çox MDB ölkələrinin həm tikinti bazarında, həm də dövlət əhəmiyyətli layihələrində sınaqla uğurla çıxış etmişdir. Şirkət istehsal etdiyi bütün məhsullara 50 il zəmanət verir. Metak reklam deyil, sözünüzünü söylüyor. Orqanik Bakuya təşəkkürümüzü bildirək. Sıradakı sponsorumuz Orqanik Bakudur. Ölü dənizinin minerallarla zəngin, təbii, müalicəvi İsrail məhsulları artıq Bakıda. Universal kremlər, təbii sabunlar, lasyon, balzam, gellər, ölü dənizinin palçığı və duzu ilə müalicəvi kosmetika, təmizləyici vasitələr Orqanik Baku mağazalarında. Filiallarımız Nəsimi rayonu Mirqasımov 10, Bakıxanov qəsəbəsi Şamil Kamilov 15/74, Azadlıq prospekti 151, Yasamal rayonu Şərifzadə 203R, Zadılba Mol Ticarət Mərkəzi, Bülbül prospekti 12 ünvanlarında yerləşir. Təşəkkürümüzü Yeralüks'a bildirək. İllərdir yüksək keyfiyyət ilə, müasir zövqü ilə fərqlənən Yeralüks şirkəti daim alıcıları düşünərək yeni məişət elektronikalarını sizə təqdim etməkdədir. Məhsullara tam zəmanət verərək, alıcıların inamını doğrularaq illərdir Respublikamızda fəaliyyət göstərir. Yeralüks deyəndə birinci ağlımıza Avropa keyfiyyətində olan münasib qiymətli məişət texnikaları gəlir. İllərdir insanların işlərini asanlaşdırmaq üçün çalışan Yeralüks hər zaman bizim yanımızdadır. Yeralüks seçin, çünki siz ən yaxşısına, ən keyfiyyətlisinə layiqsiz. Qaracaoma təşəkkürlər. Qaracada kampaniya davam edir. Bəyaz altın kampaniyası 1798 AZN, 9 aylıq ilkin ödəniş 199 AZN, 12 nəfərlik yemək dəsti, 12 nəfərlik bıçaq badə, 12 nəfərlik bıçaq çəngəl qaşıq dəsti cəmi 1798 AZN. Bu fürsətdən qaçırmayın, sürücələrinizi bəyaz altınla bəziyin. FAB-a təşəkkürümüzü bildirək. Boya sektorunda sözünü söyləyən FAB və FAB Boya islahatlaşdırılmış FAB Akademiyasında Alman texnologiyasına əsasən istehsal olunan ekoloji təmiz, premium keyfiyyətli yeni FAB Mega Group boyalarını sizə təqdim edir. Artıq Avropaya üst tutmaq lazım gəlməyəcək. Premium keyfiyyətli yeni FAB Mega Group boyaları, sədəf boyaları, ipək emulsiyalı, su əsaslı parlaq boyalar. Siz də yeni bir qərar verin. Həyatınıza yeni bir rəng qatın. FAB Boya Mega Group sən də yeninə. Oyal məktəb ləvazimatlarıdır. Keyfiyyətli məktəb ləvazimatları Oyal mağazalar şəbəkəsindən ala bilərsiniz. Çantalara, dəftərlərə, qələmlərə, ümumiyyətlə ləvazimatlara söz ala bilməz. Alanda üstündə Oyalın yazısı olsun. Təşəkkürlər Oyala.
Kristina Xəz Qalereyasına təşəkkürümüzü bildirək. Bütün cazibədar qadınların ilk seçimi Kristina Xəz Qalereyası. 2016-17-ci ilin ən son modeli Kristina Xəz dünyasında Yunan, İtaliya, Skandinaviya xəz çeşitləri ilə xanımları sevindirəcək. Bir toxunuşla keyfiyyətə əyninizə geyinmək imkanı olacaq. Kristina Xəz dünyası Sədrək Ticaret Mərkəzi Elitum Vermağının 5-6 girişində yerləşir. Kristina İncə Zövqlərin ünvanı. Bakı Xalçıya təşəkkürümüzü bildirək. Bakı Xalçı Təmizlik Şirkəti ilin 4 fəslində Bakı Sumqayıt xanımların xidmətindədir. Bir zəngin hesabına siz servis nümayəndələri xalçalarınızı ünvanından təhvil götürərək, müasir avadanlıqlarla çırpıb, antibakteriyal maddələrlə yuyub, tam qurudulmuş, paketlənmiş şəkildə ünvanınıza çatdırır. Evinizin təmizliyini bizə etibar edin. Şirkət həmçinin yumuşaq mebellərin yerindəcə islah və quru vakum aparatı ilə ləkə çıxarıcı qarşılıqla təmizlənməsini, pərdələrin asılıb yuyulub, qurudulub, ütülənilib yerinə asılmasını da təqdim edir. Təbii sakitləşdirici Sedaflor B. Yəqin ki, hər biriniz həyəcan, əsəb, qorxu, yuxusuzluğun nə olduğunu yaxşı bilirsiniz. Bir simptomla əksər insanlar həyat tərzinə çevrilən stres fəsadlarından hər bir kəs tanışdır. Müasir dövrdə stres istənilən sahədə insanlarda olur və get-gədə artmaqdadır. Səbəbi isə ailə məşəhət problemləri, gərgini iş rejimi, tıxaclar və s. Və bəyan edim ki, vaxtında özünüzü və yaxınlarınızı stresdən qoruya bilərsiniz. Təbii ki, Sedaflor B qəbul etməklə. Təşəkkürümüzü bütün sponsorlarımıza bildiririk. Vamikdən soruşmaq istəyirəm. Vamik, xəbərlər efirə gedir. Anında sizin xəbərlər bütün sosial şəbəkələrdə paylaşılır. Bu nə ilə əlaqədar? Sizin özünüz bunu göndərirsiniz həmin sosial şəbəkələr yoxsa o qədər maraqlıdır artıq onlar götürürlər, ondan istifadə edirlər. Təbii ki, özlər götürürlər. Çünki, belə deyək də, tamaşaçılar, sosial şəbəkələr... Biraz yaxın tutun. Eyni zamanda digər informasiya saytları yeni xəbər görürlər. Yəni, standart xəbərlər, baş vermiş hadisələri hər kəs göstərir. Bizim, mən deyirəm, bəlkə bizim Xəzərin saytında, yəni siz paylaşırsınız, oradan götürürlər. Elə bir şey yoxsa... Özlər də... Efirdən də götürə bilərlər, ha? Bəlkə götürə bilirlər, təbii ki. Necə oldunuz, qardaş, birinci oldunuz? Aparıcıların danışıq tərzi, yəni yeganə Xəzər servisi xəbərlər oldu, biraz onlar sərbəst əl hərəkətləri oldu, birbaşa danışıqları fərqli oldu. Bəlkə bununla belə reytinqlərdə birinci olduq. Səbəblərdən biridir. Odur. Səbəblərdən biridir, yalnız o deyil. Qardaş, uğurlar arzu edirəm. Rabi bəy, uğurlar arzu edirəm sizə də. Vaxtımız çox azdır, danışmaq yəni az oldu. Aşığımıza təşəkkürümüzü Nemətə bildiririk. Rabi bəy, sonra nəsə söyləmək istəyirsə də buyurun. Çox sağ olun, bir daha təbrik edirəm. Çox gözəl bir günlər yaşayırıq. Qoy belə günlərimiz çox olsun. Təşəkkürlər, Zaur. Gülyana xanım və Mələk xanım xanım. Gəlin tortu kəsək, bugün Mələk xanım xanımın ad gününü qeyd edirik. Happy birthday! Onu yoxsa ad günü mübarək. Ad günü mübarək oxuyaq. Bir xırda mikrofonu götürün. Torta görə təşəkkürümüzü bildiririk. Çal qardaş, ruhani çal, ruhani, hə, aşıq havası. Bax beləcə, proqramımızı yetkinləşdiririk. Sağollaşıram, sabaha qədər deyirəm. Gəl onda salamat qalın.